Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Aygün Hümbətovanın nəşrinin bugün Bakıya gətiriləcəyi planlaşdırılır. Bu barədə Baku TV əməkdar artistin yaxınları bildiriblər. Onlar qeyd edib ki, sənətçi dünyasını Türkiyədə dəyişdiyinə görə sənədləşmə prosesi uzun çəkir. Bu səbəbdən cənazənin ölkəyə gətirilməsi yubanır. Sənədləşmə işləri həll olunan kimi əməkdar artistin nəşi Türkiyəyə göndərilən xüsusi təyyarə ilə Bakıya yola düşəcək. Qeyd edək ki, Azərbaycan Respublikasının əməkdar artisti Aygün Hümbətova bu gecə Türkiyənin paytaxtı Ankara şəhərində vəfat edib. Allah rəhmət eləsin.